Trabzon'un Hilal Adaman. Sizi Budaörs Aviye Şirketi'nde İzmir-Bakı istikametine uçuş yerine trenin Brar 190 tərisində sallayarak uçuş müddəti 2 saat 30 dəqiqədir. Xahiş edirik, təqdimatları bağlayın, oturacağın ağacını şaguli vəziyyətə gətirin. Təhlükəsizlik kəmərlərini bağlayın və üçün zahun tənzimləyin. Xatırladırıq ki, bütün şəxsi elektronlar uçuş rejiminə keçirməlidir. Sən xoş və rahat uçuş hazırlayırıq. Diqqətinizə görə təşəkkür edirik. Mehdi Sancat Fatih, Çevim Visio, Flight and Aksanta Girvas, Pekom, Have of Captain Javad, Doge and Tire Crew, welcome aboard with Airways Flight, Embraer 190 from Izmir to Baku. Our flight time will be 2 hours, 30 minutes at this time. Make sure you sit back and enjoy the Wednesday full upright position. This is a full flight time. May we remind you all present currently select air mode. Wish a pleasant flight. Thanks.